Adamla Nəşriyyatı, 3-cü sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 99, sual 6. Bu sualımızda bizə müəyyən ədədlər verilmişdir ki, bu ədədlər qruplaşdırılmışdır. Yəni, bərabərliyin solunda müxtəlif ədədlər verilmişdir. Bu ədədlərin ortasında gördüyümüz kimi şəkillər təsvir olunmuşdur. Daha sonra biz bu ədədlər arasındakı əlaqəni müəyyən edib, bərabərliyin sağında verilən ədədləri əldə etməliyik. Əvvəlcə, birinci sətir üzrə verilən ədədlərə baxaq. Burada 53 və 26 ədədləri bərabərliyin solundakı ədədlərə aiddir. Biz bu ədədlərə tam ədəd kimi baxmırıq. Rəqəmlərinin hasili kimi, yəni 5 vur 3 və 2 vur 6 kimi baxırıq. Kənarda hesablayaq. 5 vur 3 bərabərdir 15, 2 vur 6 bərabərdir 12. İndi isə aldığımız bu hasilləri toplayaq, yəni hesab edək ki, verilmiş şəkillər toplama əməlini ifadə edir. Birinci hasilimiz 15-dir, ikinci hasilimiz 12-dir. 15 üstə gəl 12 bərabərdir 27. Gördüyümüz kimi, bərabərliyin sağındakı ədəd əldə olundu. Eyni qaydanı bütün sətirlərə tətbiq edək və tapdığımız bu əməlin doğruluğunu yoxlayaq. Daha sonra bizdən tələb olunan sualı tapaq. İkinci sətrimizə baxaq. 2 vur 9 bərabərdir 18. 3 vur 4 bərabərdir 12. 18 üstə gəl 12 bərabərdir 30. Bu bərabərliyimiz də doğrudur. Üçüncü sətrimizə nəzər salaq. 9 vur 3 bərabərdir 27. 7 vur 2 bərabərdir 14. 27 üstə gəl 14 bərabərdir. 7 üstə gəl 4 11. 1 yazırıq 1 yadda. 2 üstə gəl 1 3. 1 də yadda 4 41. Bu bərabərlik də doğrudur. Və nəhayət bu qaydamızı 4-cü sətrindəki ədədlərə tətbiq edək, sualımızı tapaq. 5 vur 4 bərabərdir 20. 4 vur 7 bərabərdir 28. Aldığımız hasilləri toplayaq. 20 üstə gəl 28 bərabərdir 48. Yəni, sual bərabərdir 48-ə. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.